Tanınmış meyxanaçı Kərim Novruzovun vəfat etməsi barədə yayılan məlumat həqiqəti əks etdirmir. Ölkə TV xəbər verir ki, bu barədə Ağa Kərimin bacısı oğlu Rüstəm Cənnətov məlumat verib. Kərim Novruzovun ölməsi barədə məlumatlar yalandı. Sadəcə o yataq xəstəsidir, müalicə alır. Bu barədə yalan məlumat verənləri məhkəməyə verəcək, deyə Rüstəm Cənnətov əlavə edib. Xatırladaq ki, meyxanaçı Ağa Kərimin 2017-ci ilin martında beyninə qan sızıb. Həmin gündən ifaçının səhhətində ciddi problemlər yaranıb. Göranboy sakinini bıçaqlayan şəxs tutulub. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Gəncə Regional Qrupundan verilən məlumata görə, keçmiş milli qəhrəman Rasim Əkbərovu bıçaqlayan şəxs Xaliq Məmmədov saxlanılıb. O, Göranboy rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat zamanı saxlanılıb. İlkin dindirilmə zamanı Rasim Əkbərova 5-6 bıçaq zərbəsi vurduğunu deyib. Faktla bağlı araşdırma aparılır.